Şəfanın sağalması üçün. Hamınızdan yalvarıram bir ana kimi. Mən Şəfanın anasıyam. 10 yaşı var. Qızım Şəfa artıq neçə illərdir ki, bu xəstəliklə, ağır bir xəstəliklə mübarizə aparır. Neçə illərdir ağır-ağır ximiyalar alır. Ən son həkimlər Şəfanın atasından ilik köçürülməsini istədilər. Bunun üçünsə xəstəxana bizdən $85.000 pul tələb edir. Bizim isə illərdir artıq bu xəstəliyə o qədər maddiyyatımız gedibdir ki, imkanımız artıq çatmır məbləğ ödəməyimizə. Şəfa 1-ci sinifə cəmi bir gün getdi, 1 saat məktəbdə oturdu. O gündən bu günə 2021-dən 2025